Bunların hörmətli Elmar Bey də doğru qeyd elədi. Bunlarda vətən eşqi, ideologiya məsələsi deyil. Bunlarda hardansa hansısa bir maliyyə mərkəzinə maliyyənin ayrılması və təchizatın verilməsi bəs edir ki, özə bunlar ordu deyil, bunlar terrorçu ümumiyyətlə Ermənistan silahlı qüvvələri belə ordu deyil. Onlar terrorçu təxəyyülünə malik bir silahlı birləşmə kimi mən belə şərh edirəm. Bu mənim gəldiyim qənaətdir. Və bundan əlavə demək istəyirəm ki, hər zaman sizin studiyada deyirəm, bəzən ekspertlər bunu doğru anlamırlar. Bizim Xankəndidəki administrativ binanın üzərində bayraq saçmağımız, üç rəngli şanlı bayraq, bu işin bitməsi deyil. Biz bu çibanın, tibb dildə desək, özəyini, kökünü İrəvanda həll etməliyik. İrəvandakı hökumət dedaşnakizasiya prosesi keçməlidir. Bunu dilimizdə ot bitib deməkdən ki, daşnaqsızlaşdırma, denasifikasiya deyirlər, məşhurlaşıb o söz. Nasistləşdirmək, faşistləşdirmək siyasəti yürüdülməlidir. Ermənistan hökuməti arındırılmalıdır tam olaraq bu ideallardan, bu təfəkkürdən və Azərbaycana loyal və Azərbaycana dost canlı olmasa da, heç olmasa neytral münasibət, xoş münasibət saxlayan bir dövlət qurumu yaradılmalıdır. O da bilirsiniz, dövlət qurumu deyil, müstəmləkə mexanizmidir, onları da ayrıca bir verilişdə danışarıq və o ki, qaldı bu gənclərin bu şəkildə qisas erməni dilində vrejlə yaşamaları, bu süynidir reallıqlara əsaslandırılır. Çünki mən onların sosial anketlərini izləyirəm. Gənclər, özdə xüsusilə 20-ci ildən sonra yəni 2000-ci ildən sonra doğulan gənclər tamamilə başqa cür həyat yaşamaq istəyirlər. Kimisi Parisə getmək istəyir, kimisi Losan, yəni onların kompakt yaşadığı. Xarici gitməyə daha çox meyillidir. Bu nədən xəbər verir ki, Amaya xanım? Prosesi biz əgər öz istədiyimiz kimi aparsaq, 50 il keçər o gənclər, yəni bunlar dədə-babalarının adət-ənənəsinə uyğun olaraq qalmayacaqlar burada, gedəcəklər. Bugün 400 gənc süni şəkildə cəhbəyə gəlirsə, 40 min gənc təyyarəyə minib, demək ki, Ermənistanına tərk eləyir. Çamadanını toplayır, tərk eləyir. Statistika göstərir ki, sürətlə boşalır erməni gəncləri. İndi müqayisə üçün deyək də, Laçın sərhəddinə gələn 400 gəncdirsə, amma bu qədər gənc də çıxır gedir ölkədən. Bu öz-özlüyündə reallığı əks etdirir. Hörmətli Elmar bəy də dedi, Ermənistan sülh hazır deyil. Bəli, çünki ona görə hazır deyil ki, məsələ orasındadır ki, bu süni şəkildə kənardan ki, körüklüyürlər bu ocağı, Cənab Prezident çıxışlarında deyir, Ermənistanın apardığı bu siyasət onların dövlətçiliyi bahasına başa gələcək. Bəlkə də onlar bunu dərk eləmirlər. Qanmırlar ki, həqiqətən də baş verən proseslər özlərinin sonunu düşünmədikləri, dərk eləmədikləri bu strategiya onları demək, dövlətsizləşdirmək yenə də əsrlərlə, min illiklərlə olduğu kimi səfil sərgərdan şəkildə dünya ölkələrində qaraçılar kimi gəzməklərinə səbəb olacaq. Bu, əgər bu fikirlərdən daşınmasalar, daşları ətəklərindən tökməsələr belə olacaq.